Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Qurtuluş Yaşayış Kompleksində Masazırda 3-cü mərtəbədə tam fərqli dizayn bir evdən sizi tanış edəcəm. Qonaq otağımız, mətbəximiz, studiya mətbəxdir. İstəsəz dəyərli müştərilərimiz ayıra bilərsiniz. Mənzildə gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. 3-cü mərtəbədə, 6 mərtəbəli binanın 3-cü mərtəbəsində qupça var. Qonaq otağımız, studiya, mətbəx, mənzildə bütün əşyalarımızın hamısı qalacaq. İndi isə keçirik. 71 kvadrat metrdir. 3 otaqlıdır. İndi isə keçirik yataq otağına. Bu bir yataq otağımızdır. Yataq otağında da gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. Elektrik avadanlıqları da qalacaq dəyərli müştərilərimiz. Mənzilimizin girişi, göstər zəhmət olmasa girişi. Girən kimi işqamımız, sanitar qovşağımız göstər. Şəhərcin tam mərkəzində mənzilimizin suyu, işığı, mərkəzləşmiş stil sistemi, sənədləri tam qaydasında qupça var. Qazımızın da ağacları quraşdırılıb, inşallah yaxın vaxtlarda verəcək. Start qiymətimiz 105 min manatdır. Bütün əşyalar qalacaq, elektrik avadanlıqları da hamısı qalacaq. Bu da ikinci yataq otağımız. Bu yataq otağı uşaqlar üçün nəzərdə tutulub. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.